Salam, hörmətli kanal izləyicilərimiz, Günəsmə Masadır qəsəbəsində şəxsi tikili belə bir gözəl bir mərtəbə arası manat betonu təsis olunmuş, inşa olunmuş, Yev remont, bax belə bir gözəllikdə Yev remontda olan evimizlə mən tanış edirəm. Həqiqətən çox dekorativ aboylar seçilib, çox gözəl bir remont olunub. Mərkəzə çox yaxın bir ərazi yerləşir. Tam store, bazar store, Zeynal marketə yaxın bir ərazi yerləşir. Hal-hazırda evimizin qonaq otağında bax belə gözəl bir dekorativ aboylarla işlənib evimiz. Belə bir gözəllikdədir. Gördüyünüz 2 dənə gizli işıqlardır, spotlardır və evimiz qoşadaşlı inşa olunub. Xatırlam 1-ci mərtəbədə, 2-ci mərtəbə manat betona təsis olunub və 2-ci mərtəbəsindən qalxan plekanımızdır. Solda sanitar qovşağımız və burada evimizin mətbəxidir. Koridor sistemidir. Gördüyünüz kimi yetərincə genişdir. Bax, buradan da göstərə bilərəm ki, sizə koridoru çox genişdir və 7 stopolla təsis olunub. Kermogranit döşənilib yerinə. Plekanımıza manat betonlu, bax, belə bir gözəllikdə evimizin mətbəxi var. Mətbəxin də qonaq otağında pəncərəsi birbaşa öz həyatıma baxır. Burada mətbəx yığılan sonra, yəni burada stol su qıbrasını nar edə bilərsiniz. Aboylar da çox gözəl aboylardır. Və buraya isə 1-ci mərtəbənin sanitar qovşağı və buraya isə evimizin kollektiv sistemi və burada da qapısı qoyulacaq. Kladovka kimi yəni istifadə edə bilərsiniz. Və bura sanitar qovşağı və burada duş kabinəsi əlavə olaraq gördüyünüz kimi yer saxlanılıb burada. 2 dənə trapdır. Duş kabinəsinə kimi qoyulacaq hörmətli kanal izləyicilərimiz. İndi isə mən sizə 2-ci mərtəbəsindən tanış edim. İnşallah ev olmayan insanlar Allah Taala belə gözəl ev rəqsm etsin. Xatırladım ki, evimizin qiymət təzyiq olaraq 110 min manata satışa çıxıb, sözsüz ki, real alıcılarına endirim olunacaq. 2-ci mərtəbədə isə bir-birindən gözəl otaqlarımız mövcuddur. 1, 2, 3 dənə yataq otağı, solda evimizin sanitar qovşağıdır. Bax, belə bir gözəl bir yataq otağımız buradadır. Pəncərədən qarşını kəsən bir maneə yoxdur. İkinci yataq otağımız isə bax, burada mövcuddur. Pəncərələr, həm pəncərə də həm yuxarıdan forçikası da mövcuddur. Belə bir gözəllikdə evimizin yataq otağıdır. Evin də torpağında tam mülkiyyət sənədləri qaydasındadır. Birbaşa fəraqat araq satqıdır. Propiskaya düşə bilərsiniz, kupçadır. Və əgər bank sizə kredit ayırıbsa, bankla da evimizi əldə edə bilərsiniz. Belə bir gözəllikdədir. 2-ci mərtəbə sanitar qovşağı. İndi isə mən həyətyanı sahəsindən və evimizin fasad görünüşünə tanış edim. Və burada gördüyünüz kimi pilləkənlər də manat betonu təsis olunub. Həyətyanı sahəsinə bax, yeri gəlsə bax, maşını bax, bura kimi salsaz. 3 dənə rahatçılan maşın daxil olur, hörmətli kanal izləyicilərimiz. Tam yaşayış olan bir ərazi. Burada da evimizin fasad görünüşünü göstərdim sizə. Bax, belə bir gözəllikdir evimizin fasad görünüşü. Və padvanına giriş burada mövcuddur. Evimizin kombi sistemi və həyətində əlavə olan sanitar qovşağı evimizin arxa tərəfində də mövcuddur. Buradan da evimizin arxasına keçmək olur. Burada gördüyünüz kimi evin sağ tərəfində də, sol tərəfində, arxa tərəfində keçidi var. Burası isə evimizin həyətyan sahəsinə aid olan sanitar qovşağı. Yuxarısı su səhənidir və üstü betonla təsis olunub. Burada da unitazın duşavon hamısı çəkilib, kombi sistemindən çəkilib. Evin arxasında bax, buradan qapı qoyulub ki, onu da mən sizə görürüm. Evin arxasından demək olar ki, 1 metrdən çox məsafə mövcuddur ki, yəni evin arxasını keçmək olur. İnşallah evi olmayan insanlar Allah Taala belə gözəl evlər qismət etsin. Kanalımıza abunə olmağı, video bəyənməyi unutmayın ki, yeni satışa çıxan evlərlə birinci növbədə siz tanışdınız. Həqiqətən də dostlar, qardaşlar, qismət olası bax belə bir gözəl bir evimiz. Təzyiq olaraq 110 min manata satışa çıxıb, sözsüz ki, real alıcılarına endirim yenə də olunacaq.